bizim kocalığımızı nazara alıp, yanlarına bu ağır günlerde yadda salırlar. Vəliyevlər ailəsi koronavirus pandemiyası ilə bağlı xüsusi karantin günlərində evdə qal çağırışına qoşulan yüzlərlə paytaxt sakinlərindən biridir. Bugün onlar üçün həm də ona görə xüsusidir ki, bu ağır günlərdə dəstəkçilər var. Belə ki, Məmmədoğlular və Eloba Qapalı Səhmdar Cəmiyyətləri Vəliyevlər ailəsi də daxil olmaqla Binəqədi rayonu Biləcəri qəsəbəsində 50 az təminatlı ailəyə ərzığa olan ehtiyacını ödəmək üçün xüsusi bağlamalar payladı. Koronavirus pandemiyasına qarşı ölkəyə Məmmədoğullar şirkəti tərəfindən Biləcəri qəsəbəsində yerləşən az təminatlı ailələrə öz gücümüz çatdığımız qədər yardım eləməyə çalışacağıq. Etdiyimiz yardımların içərisində ət məhsulları, toyuq, un, düyü, qənd, çay, yağ, kartof, soğan bunların hamısı haradasa ən azı 2 həftə vətəndaşlarımız evdə bunlarla yəni dolana bilərlər. Digər baş çəkdiyimiz ünvan Xəyalət Alıbovanın yaşadığı mənzil oldu. Xanım öz 2 övladını tək başına böyüdür. Xüsusi karantin günlərində nə özü küçəyə çıxır, nə də övladlarını icazə verir. Biz Eloba şirkəti olaraq yaranmış problemlə bağlı, koronavirusla bağlı evdə qal kampaniyasına qoşulmuşuq. Biləcəri qəsəbəsində az təminatlı ailələrə ərzaq məhsullarının tədarükünü görürük. Biz bütün vətəndaşlarımızdan xahiş edirik ki, zərurət olmadıqca evdən çölə çıxmasınlar. Digər baş çəkdiyimiz ünvanlarda da sakinlərə evdə qalmaları üçün bütün lazımi ərzaqlar verildi və onlara bir daha izah olundu ki, koronavirus pandemiyasından tezliklə xilas olmaq üçün yeganə çıxış yolu elan edilən qaydalara əməl etmək və mümkün qədər evdə qalmağa üstünlük verməkdir.